Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əkiz bacılar Instagramda paylaşımları ilə gündəmə gəlib. Bir yaz xəbər verir ki, bacılardan birinin Cıroşka ilə toy fotosu yayılıb. Görənlər cütlüyü təbrik edib, bəziləri isə fotonun klip çəkilişi zamanı çəkildiyini söyləyib. Bacılar isə mövzu ilə bağlı hələ ki heç bir açıqlama verməyib.